32 ildən sonra nəşi tapılan şəhid Məmməd Mirzəyev Ağdam rayonunda torpağa tapşırıldı. Birinci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan Mirzəyev Məmməd Hüseyn oğlu ilə Quzanlı qəsəbəsində Ağdam Dram Teatrının qarşısında vida mərasimi keçirildi. Mərasimdə rayon sakinləri, şəhidin ailə üzvləri, Ağdam rayon icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının əməkdaşları iştirak etdi. Vida mərasimindən sonra şəhid Quzanlı qəsəbəsindəki şəhidlər xiyabanında yaylım atəşi altında dəfn edildi. Hər şey vətən üçün! Atəş! Doldur! Atəş! Tabuta bükülmüş üç rəngli bayraq şəhidin qardaşına təhvil verildi. İstər Respublikamızın digər yerlərində rəhmətə getmiş bütün şəhidlərin hamısına Allahdan rəhmət var. Mənim qardaşım Xocavənd rayonunun Qaradağ kəndində gedən döyüşlərdə itkin düşmüşdür. 32 ildir biz onu gəzirdik, bu həsrətlə gözləyirdik. Allah şükür ki, onun gün ruhu şaddır. Allah rəhmət eləsin, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu işlərlə məşğul olan bütün aidiyyatlı qurumlara mən təşəkkürümü bildirirəm. Allah ordumuzu qorusun, Allah prezidentimizi qorusun, Allah xalqımızı qorusun. Belə günləri bir dolara göstərməsin. Sağ olun. Vətən sağ olsun. Qeyd edək ki, şəhid Məmməd Mirzəyev 1967-ci ildə Ağdam rayonunun Güllücə kəndində anadan olub. O, 1992-ci il fevralın 17-sində Xocavənd rayonunun Qaradağlı kəndinin işğalı zamanı itkin düşüb. Torpaqlarımız işğaldan azad olunduqdan sonra isə şəhidin nəşinin qalıqları Xocavənd rayonunun Qaradağlı kəndi ərazisində aşkarlanıb və kimliyi müəyyən edilib.